Bura haradır biz hal-hazırda? Bu Rəşid Behbudov küçəsinin bir addımlığındadır və yolların vəziyyətinə bax da. Poxlu dərədir də bura. Belə deyil, adı Poxlu dərədir. Durun, Poxlu dərə buradır. Əməzələnmə. Dur da Poxlu dərədir bura. Hədə Kubikadır, qurban uzaq yollar. Niyə Poxlu dərə deyirlər bə? Kubikadır, bəl Poxlu dərədir burada. Mən Vasimo yüzlə mütəxəssisəm. Valla, yollarının vəziyyəti çox şey ispatlayır. İstənilən küçünə sənə deyə bilərəm. Emin, sən aparıcısan yoxsa prodüsör? İlə də səni necə tanımalı, necə təqdim eləməliyik sənə? Ya, əsas gəlirim haradandır? Əsas gəlirim prodüsörlükdən olduğu üçün. Yəqin ki, prodüsör. Gəlirlə ölçülür bu şeylər? Əlbəttə. Ya, mənim çörəyim haradan çıxır? Sən ən yaxşı nəyə bacarırsan? Ən yaxşı mən bacarıram, çox qəşəng sualdır. Ən yaxşı bacarıram səhnə arxasında olmağı. Bir Yeraz tweeti hashtaginin yaradıcısısan. Yeraz olmağın avantajları nədir? Yeraz deyəndə də ki, yəni Qərbi Azərbaycanlıdır, biz belə deyirik. Yox, sənin hashtagin belədir, bir Yeraz tweeti. Özümüz özümüzü adlandıra bilərik. Ya, biz indi efirdəyik deyə elə deməliyik. Yox. Özümüz özümüzü belə adlandırırıq da. Yəni kimsə qıraqdan bunu belə deyəndə hamı inciyə bilər. Hə, mən Qarabağlı olduğum üçün qıraqdan sayılıram və mənim bu sözü işlətməyə ixtiyarım yoxdur. O, əslində bu sözü heç özümüz də istifadə edə bilmərik. Yəni ruslar deyirlər ki, nesovmestimые вещи. Yəni bir-birinə uyğun olmayan şeyləri əgər bir araya gətirirsənsə, bu doğrudur ki, belə biraz qeyri-adi anlardır. Yəni tweet sözündən o vaxt Yeraz sözü bir-birə tərs mütənasib idi. Yəni bir Yeraz tweeti qəribə səs. Biraz mən bağlıyam da. Yəni sevdiyim kluba bağlı ola bilərəm, Bakıda yaşadığım yerə bağlı ola bilərəm. Yəni yəni Vasimo indi məni izləyənlər bilirlər də, biraz Vasimoyu həmişə daha önə gətirirəm. Vasimo uşağı, belə bir tweetində. Hə, Vasimo uşağı, nə bilim. Ona görə hər bu biraz bağlılıqdır da, yəni harasa bağlılıqdır. Emin, bölgələrə görə insanların xarakteri, nə bilim, zəhmətkeşliyi, məsuliyyətli, punktuallığı kimi keyfiyyətlər də dəyişirmi? Səncə? Canım Məhəmmədin gecə sözü var, deyir ki, Qərbi Azərbaycanlı olmaq zona mənsubiyyəti deyil, təfəkkür tərzidir. Aha, buyurun. Əslində, yəni, söhbət bir təfəkkür tərzindən gedir. İnsanlar nə qədər kollektivləşə bilər, insanlar nə qədər kollektiv düşüncəyə sahib ola bilər. İnsanlar o vaxtı Qərbi Azərbaycanda yaşayanda və yaxud Naxçıvanda yaşayanda, yəni, biraz ətraflarında qonşu millətlərin nümayəndələri çox idi. Bəli. Və onlar çalışırdılar həməni Qarabağın özündə. Ermənilərin içində yaşamışsınız da. Elə Qarabağın özündə də. Qonşu millətin nümayəndələri var idi, gəlmələr idi əlbəttə ki. Amma onların içində idi və Azərbaycanlı olan şəxs, türk olan şəxs, müsəlman olan şəxs onları içlərinə buraxmırdı. Yəni bizim davranışlarımıza, bizim adət-ənənələrimizə, nə bilim, zid gəlirdi. Zid gəlirdi və onları içimizə buraxmırdıq. Yəni, söhbət ondan gedir. Və get-gedə haradasa bu genetik formada ala bilərdi ki, insanlar başa düşürlər ki, yalnız özümünkünlə işləməliyəm, yalnız özümünkünə xeyir verməliyəm və yaxud da ki, başqa. Yəni, öz tayfava qarşı bir mühafizəkarlıq yaranır. Əlbəttə, yəni, burada söhbət əks tərəfdən gedir. Nömrə 10 Bu bizim işimiz rap, bu bizim işimiz rap, bu bizim işimiz rap. Underground musiqiyə də biraz demək ki, bu pisdir, bu yaxşıdır, biraz düzgün deyil, amma deyəsən... Hə, adamı demək istəyir, adam kişi olar. Hə, də, biraz düzgün deyil, amma yəni bir... Rap də sıradan bir rap trekdir də Azərbaycanda. Aha. Yəni belə dünyanı, Azərbaycanı qarışdıracaq bir trek deyil. Emin, niyə bizim show biznes Gürcüstan və Ukrayna show biznesinə, aranjmanlarımız onların aranjmanına, müğənnilərimiz onların müğənnilərinin kreativinə uduzur? Oy, o başqa məsələdir. Bilsən nə məsələdir? Çünki bizim özümüzdə biraz kreativ çatışmamazlığı var. Yəni söhbət bizim ərazidə yaşayan insanlardan gedir. Əlbəttə bizdən gedir. Çünki nəyə görə? Adam ya Röyə qəşə mahnı çıxartdı, məsəl üçün. Bax, Röyənin mahnısından istəyirəm. Milyusi mahnı çıxartdı, Milyusi mahnısından istəyirəm. Nə bilim, Tünzali mahnı çıxartdı, Tünzali mahnısından istəyirəm. Amma yəni, Röyası da, Tünzaliyası da, Miri Yusifi də onları da bir produkt olaraq Ukrayna və Gürcüstan proyektlərinə müqayisə edəndə hesab edirəm ki, uduzur, yanıla bilərəm. Mən bax, bunu yox, burada istəyirəm. Müəyyən faktorlar var da. Biri var ki, hansı faktorlardır? Sən birincisi tamaşaçıya uyğun produkt çıxardırsan.
O da var. Bu birincisi. İkincisi... Demək, bizim tamaşaçımız qəribəlik, qeyri-adilik, kreativ istəmir bizdən. Uşaqlar var ki, hansılar ki, nəsə kreativ bir şey çıxardırlar, axırıncı moda uyğun mahnılar yazırlar filan. Hansı onların tutur? İndi at çəkə bilməyəcəm. Mən, misal üçün, studiyaya gedirəm, gürcü kliplərinə baxıram, ifaçılara baxıram. Tamam başqa beyindir, qardaş, tamam başqa leveldir. Çünki bunlar yavaş-yavaş bu səviyyəyə gəlib çıxıblar. Sən bu dəqiqə Ukraynada və yaxud Gürcüstanda və yaxud Belçikada hansısa Xodgedan mahnıya uyğun bir mahnını elə Azərbaycanda çıxart, o gedməyəcək. Belçikaya getmə, necə edək ki? Çünki onu televiziya faktoru var, radio faktoru var, bu bir, bunları qoyduq qırağı, bunlar haqqında danışacaq. İkinci tərəfdən də sən bunları insanlara yeniliyi Azərbaycanda, çay, bilmiyorum da Azərbaycanda, dünyada çay qaşığına verməlisən. Yəni bu yavaş-yavaş bu yenilikləri görəndən sonra yeniliyə meyilli olur adam. Keçən dəfə fəki verilişə baxmışam mən, Turalın. Harda qırıldı? Hansı ildə o məftil qırıldı? Və birdən-birə biz gözümüzü yumduq, açdıq, düşdük manızxananın içinə. Meyxana televiziyaya girəndə qırıldı. Razı deyiləm də, yəni meyxana başlayandan qırıldı, onu da bəlkə qayıdarıq. Ona qayıdarıq, harda qırıldı? Ümumiyyətlə razı deyiləm, mən fikirəşim qırıldı, abı bağlananda. Nəyə görə? Çünki abba plankanı yuxarı qaldırmışdı. Abba alanda ümumiyyətlə çox telekanallar içlərində sevinirdi. Çünki abba orada plankanı qaldırmışdı və reklamların əksəriyyəti, həm də ki, ümumiyyətlə, reklam bazarını götürmüşdü. Kanallar da neynədilər? Kanallar da ki, əgər abba baxılırsa və durdum ki, super reytingli verilişlərdir və fikirləşdilər ki, gərək bizdə reytingli verilişlər eləyək. Hansı ki, abba ilə ayaqlaşa biləcək verilişlər. Aynəsi də o vaxtı çıxdı, tey gəlsin, gecə yarı talk show, Aygün Kazımova ilə, Tutugildə uşaq verilişləri, nə mi, Milan nəmi verilişlər çıxmış, o dövrün verilişləri nəzərə tuturam. Space başladı ciddi intellektual verilişlər eləməyə. Məhməd Şərif yəni o vaxtı Çardağda idi. Mehriban Əkbərzadənin deyil, Nərgiz Cəlilovanı deyil. Hələ mən yəni yaxınam Məhməd Şəriflə indiyənə kimi, ona görə deyil. Yəni, o birinci onun adını çəkirəm. Mehriban xanımın departamenti var idi. Nərgiz xanım onlar verilişlər eləyirdi. Və super intellektual verilişlər idi. Adam verilişə baxırdı, nəyisə. Yəni bu verilişlərə, Murad, tək biz baxmırdıq. Yəni bu dəqiqə deyirlər ki, rayonlar, nə bilim, Xəzər TV-yə, Space-ə, ATV-yə baxır, onlar daha çox... Nə desinlər, amma o həmən o insanlar, yəni Bakı qarışıq... ABBA-ya baxırdı. Və bir gün ABBA bağlandı. Okey, çoxları sevindi filan, nə bilim, ABBA bağlamı artıq... Məkiləc Jopa. Artıq reklamlar gələcək, yəni yerli istehsalçılara gələcək filan, yəni neysə belə bir şey. ABBA ATV açıldı filan, yavaş-yavaş verilişlərin səviyyəsi, yəni planka yoxdur axı. Planka yoxdur, başlayıq neyini? Gəliyək Ruski... ABBA bağlandı, plankana aynəs verəkdir də həsbəsdir. Adar, Ruski zvözdü var idi. Kemal Bagirli mənim dostumdur, qardaşım. Üzünə də demişəm ki, mən o verilişdən zəhləm gedirdi. Nəyə görə? Mən fikirləşdim, mən biraz millətçi gənc olmuşam. Mənası nədir? Mən fikirləşirdim, kəndimin mənası nədir ki, orada nə biləyim, shaker verilişi vardı filan, nə biləyim, qəşək qız çıxır, nəsə danışır, bir dəndə qəşək... O deyildir, o səviyyəni saxlaya bilmədilər. Əlbət, insanlar da yavaş-yaş başladı bunlara bax. Demirəm, bütün kanallarda bu vardı. Hələ o da yaxşı idi, o da şükürdür, ya bu günə baxanda. Hə, yadımızda olanları deyir. Ya, idi bu dəqiqə, yəni o vaxtı radiolar var idi, biz bilirdik ki, Aynəs Çem səviyyəli radiodur, radio sarı biraz səviyyədən daha geri qalırdı. Bilin, hamısı yenə dostlardır, oradadır, buradadır. Yəni, sarı başqa idi, sarıdan biz öz aramızda prikolot durduq ki, radio sarı qulağızı. Yəni, belə şeylər var. Sonra insanlar, televiziya, radionu yönətənlər, yəni işlədən insanlar fikirləşdi ki, mən neyirəm, ondan sonra reytingə işləyim və yaxud da ki, aşağı səviyyəli. Yəni, biri var ki, ABBA-nın dövründə sən verilişə sərf eləyirdin, tutaq ki, 100 manat və bu 100 manat səni 120 manat xeyir gətirirdi. Bəli. Bu hər şey dağılandan sonra sən 10 manat qoyursan bu verilişə, bu 10 manat səni 100 manat gətirir. Yəni, riyazi cəhətdən fikirləşəndə, əgər bir adam, biznesmendir, o fikirləşir ki, bu daha yaxşıdır. Amma biz fikirləşmirik axı ki, bizim səviyyəmiz öləcək. Bizim insanların, gənclərin musiqi zövqü körlana bilər. Biz onu fikirləşmirdik. Yəni, cəmiyyətin mədəni səviyyəsini indirən kanalların reyting arxasınca qaçmasıdır. O da var. Tamam, o zaman özəl kanallar reytingə məhər qoymadan efir qura bilər.
Mümkündür bu bugün. Mümkündür, gərək öz aralarında danışsınlar. O necə? Öz aralarında otursunlar, nə qədər olub o vaxt, yəni reklam söhbətləri olub, kanallar yığılıblar, öz aralarında danışıblar, reklamın qiymətini salmayaq falan. Yəni belə şeylər olub, yəni bu söhbətin içində olan adamlar yəqin ki bunu daha yaxşı bilər. Amma nə var, burada 4 dənə, neçə dənə televiziya kanalımız var? 6-7 dənədir. 6-7 dənə azərbaycanlının bir araya gəlib söhbət edib şərt kəsməsi nə problemdir? Pul. Yox, nə problem? Heç kim imtina eləmək istəmir də. Nədən imtina eləmək istəmir? O pullardan. Axı, burada, nə bilmə, millətin müqəddəratı var, dövlətin müqəddəratı var, gənc nəsil var. Ay, qurbamsa, siz onsuz da Türkiyədən, Rusiyadan rəqabət apara bilmirik biz. Yəni, o səviyyə çatmışıq ki, biz artıq heç kimlə rəqabət apara, bizim də öz... Dibdəyik. Televiziya baxımdan, hə. Televiziya baxımdan, hə. Əslində, nəyi özəldir, qurbamsa? Özəl danışanda da ki, nə özəldir ki? Özəl danışanda əgər bu adam televiziya açıb və yəni necə yəni öz başına durub işləyə bilməz axı. Televiziya güzgüdür, 4-cü hakimiyyətdir. Bir dəfə mən böyük status yazmışdım bu barədə. Yəni adam hansı turisti götürdü, mən turist gəlir, yəni Heydər Əliyev hava limanı, super. Yəni Qafqazda, Orta Asiyada bəlkə ondan güclüsü yoxdur. Gəlir, nə bilim, oradan çıxır Heydər Əliyev prospektindən irəliləyir, nə bilim, gəlir şey qabağında bilmirəm Trump Tower yox, Trump Tower deyil, o bina çıxır. Nə bilim, Azərsunun binası, Sokarın binası, çox oradan çox gəşəydi. Milli gimnastika kompleksi, stadion. Yəni onları keçirdi, orada çox keçirdi, girir şəhərə, oradan keçir, nə bilim, Port Baku, Port Bakunun yanından keçir, butik dükanlar, nə bilim, çıxır Neftçilər prospektinə, hər şey qəşəkdir, oradan şey, Flame Towers görsəni, super, hər şey, nə bilim, gəlirlə Flame Towers özünə, Şəhidlər Xiyabanın yanından, nə bilim, çox gözəl şəhərimiz var, çox gözəldir bizim şəhərimizi gözəlləşdiriblər, doğrudan da ki, çıxır, nə bilim, nömrəsində şeydədir, də, götürək Flame Towers-ı, çıxır, şəhərə baxır, nə bilim, gör ki, bu şəhərdən yoxdur, televizor açır ki, bunun kanallarına baxır. Dolayısıyla Azərbaycan televiziyasında kadr problemi yoxdur, sədr problemi var deyirsən. Təmiz söhbət, qəşək dedim bunu. Nömrə 9. Gəldin həyatıma nağıllardan, olma çıxıb gedən adamlardan. Çox istedadlı uşaqdır, çox... Həm musiqi tərəfdən deyirəm, yəni səsi filan, çox Cemil, yəni bugünün Cemil deyil də. Yəni, Mir Yusifdən də ətdə mahnısı var. Nə mahnıdır? Lab, köhnədən bir dənə var idi. Duet oxuyublar? Duet fasonda, yəni belə bir şey var idi, hə. Lab köhnədən, amma mən bayram axşamına baxdım filmə. Bu Cemil çox qəşəng obraz yaradı, ona ləzzət elədi, bütün filmləri götürəndi, yəni film boyunu, onun obrazı mənə çox ləzzət elədi. Yəni bu janr mahnılar da, nə bilim, mahnılar çox yaxşı oxuyur, yəni bu mahnı, nə bilim, sıradan bir Cemil mahnısıdır da, okey, yəni demirəm. Tutmadı səni. Oy, bundan əvvəl də güclü mahnıları var idi və mən onun artıq müğənni kimi yox, aktor kimi fanatıyam. Televiziyaları qoy qırağa. Əvvəllər yəni televiziyalar şeydir, yəni əl çatmaz yəni, saytları götür. Saytlar bu dəqiqə özlərini 5 il əvvəlki televiziya kimi aparırlar. Bu düzgün deyil axı. Yəni başa düşürəm, internetə daha çox insanlar müraciət edir, daha çox internetdə olurlar filan. Amma nə bilim, bu xəbərə fikir verim, nə bilim. Bilmirəm, valla, rəqabətdən danışırsan da sən də, yəni onların da öz aralarında rəqəmsal rəqabətləri gedir, yəni baxış sayı, hansısa reyting kampaniyası deyil, filan deyil, yəni baxış sayına görə rəqabətlər gedir. Hadisə olub, hadisə, xəbər saytıdır da, yəni xəbər saytı necə olmalıdır? Yəni xəbər dediyimiz şey necə olmalıdır? Kim? Harada? Nə vaxt? Harada? Neylədir? Aha, bəli. Sən xəbərində əgər bu yoxdursa, sən nə xəbər saytısan? Çılpaq qızların videosu çıxıdı. Gələcəm ona. Yox, bu xəbərdir. Bu xəbər deyil. Bu xəbər deyil, ay qurma olmasa. Bu o deməkdir ki, həmən video mənim saytımda var, ha, bir az. Gəl, bax. Abi, ne pravilno da, yətə qurma olmasa. Bugün qələmini izlədiyin, fəaliyyətini izlədiyin bir neçə jurnalistin adındır Azərbaycanda. First News-də Natali var. Aleksandrova. O nə yazsa, mən onu oxuyuram. Sonra? Əvvəl həmən First News-da Farida var idi, yəni də deyəsə, ictimai televiziyada işləyir. Rəsulova? Hə, Farida Rəsulova.
Sonra adını yadımdan çıxıb. Aha. Real TV-nin jurnalistidir. Dostluğumda da var Facebook-da. Ona görə biraz özüm də dostluq göndərmişəm ki, halaldı sənə. Super reportajı idi. İdman futbol haqqında reportaj eləmişdi. Yaxşı deyildi. Adam çox qəşəng sürətlər eləyib. Məsələn, adını çəkməmi biraz düzgün deyil. Yaxşı, sən adını çəkəsən, mən də şəklin qoyaram ki, söhbət bundan gəlir. Əlbəttə ki, Mişanın ümumiyyətlə müəllimdir. Üslubuna görə də bəyənirəm, fikirlərinə də görə bəyənirəm. Yəni, düşdüyü situasiyanı da bilirəm. Aha. Yəni, super, yəni bağlanmış kanaldan sonra çıxıb bir dənə kanal açmaq falan. Yəni, əslində, çoxu mənlə razı olmayacaq, bəlkə müəyyən insanlar mənlə razı olmayacaq, amma mən deyirəm ki, bu böyük iş gördüm. Doğrudan da ki, niyə razı gördü. Olmayacaq yəni, ki, bizim gələcəyimiz de. Üçün doğrudan da ki, böyük iş gördü. Yəni bu kanalı açmaq, Real TV Süper. Yəni xəbər kanalı olaraq. İzləyirsən. Hə, evdə də izləyirlər. Yəni artıq Euronews-un dalğasını aldı. Yəni bizim ailədə Euronews-un dalğasını aldı Real TV. Hə, Orxan Fikrətoğlu. Yəni onun əlbəttə dostluğumuz da var. Ona görə biraz özünkülər tərifləmək kimi çıxmasın. Amma Orxan Fikrətoğlu brenddir də Azərbaycanda. Aydındır. Nömrə 8. Mən sənə yox, göylərə aşiq biriyəm. Mən sənə yox, mən sənə yox, göylərə aşiq biriyəm. Evdə qalasım səhər-səhər. Durdu. Əla, super, çox xoşuma gəldi. Yəni, sözləri nə idi bunun? Çılları vardı deyilir. Çılları var idi, hə, bu çılara fikir verdim. Amma biz slang deyilən bir şey var. Yəni biz, düz deyə, bu çılar həmişə bizim qulağımızı incidir. Yəni, televiziyada işləyən adamlar üçün vaxtı ilə filan. Yəni, bu olmamalıdır. Düşüncəmiz, aha, bizim düşüncəmiz belədir. Amma bu janrı götürəndə və bu janr bizə, nə bilim, Yevlaqdan, Gəncədən gəlməyib də. Bu janr bizə gəlib Amerikadan. Və Amerikalarda bunu simbol, qara dəlilərdəndir. Və onlar həmişə slang baxımından özləri şey edirlərdir. Yəni, slanglə o mahnı oxuyurlar. Yəni, onların öz çıları da var bəlkə də filan. Və heç kəs bunları demir ki, düzgün oxumursan. Bu janrın içində, valla, mənim o çılar qulağımı, hətta məni daha ləzzətlədi ki, biraz çı hərfi orada şeydir. Yəni, sən halınızda müdafiə edirsən. Valla, mən xoşuma gəlir. Allah haqqı tanımıram qardaşı. Hə. Tanımıram qardaşı, amma bu mahnı mənim sümüklərimi oynadır. Biraz da verir də, onu da qulağısın. Yox, indi məsələn başqa şey verəcək deyəm, bax. Azərbaycanda jurnalist olmaq rahatdır. Azərbaycan jurnalist olmaq, yox, rahat deyil. Niyə? Bax, məsəl üçün, mənim dostum var, Məmməd Şərif. Bu çox gözəl jurnalistdir, jurnalistikanı da bitirib, özünü tanıyırsan. Aha, bəli. Bu adam, doğru ki, bunun, nə bilim, elə jurnalist işləməli, konkret jurnalist işləməlidir, televiziyada falan, nə bilim, belə işlər görməlidir. Bu, rahat olmadığı üçün, yəni, bunun iş şəraiti falan, istədiyini yazmaq falan, rahat olmadığı üçün bu adam gedib idman kanalında redaktor işləyir. Nə məndə rahat deyil? Nəsə barədə yazmağa qorxur, çəkinir? Yox, qorxur, çəkinir, yoxdur. Yəni, bir sənə necədir? Gərək, nə bilim, gərək düzün deyəsən də. Yəni, jurnalist odur ki, gərək düzün desin, düzgün işıqlandırsın filan. Biraz Azərbaycanda bununla bağlı, məncə, əvvəllər problemlər var idi. İndi amma maşallah görürəm ki, hər şey yaxşıdır. Düzəldir. Hostun yaranılışında sənin iştirakın var idi mi? Yaranılışında belə bilavasitə, nə bilim, salam mələkim, uşaqlar, gəlin, bugün hostu yaradaq. Öz söhbət yox idi. Yəni, özün bilirsən bizim münasibətlərimizə, həmişə host, yəni, dəyərman olmasaydı, mən sənə deyərim, host olmazdı. Doğrudan, amma çox fərqli qütüblərdir, ya. Çünki, deyə, dəyərman başlayandan, yəni, söhbət Elxandan gedirdi, yəni qaraqda artdırıb. Sənin qovumundur da? Hə, bacım oğlu. Bacın oğlu. Da, həvəsi də artdırıb filan, zədəyəm, yəni artdı, yəni başladı yazmağa, yazıb pozmağa, yəni ona görə də xostu özün bilsən ki, Elxanı görür. Hələ bil, o mədəniyyətin içində sən var idin deyə, o da. Əlbəttə, yəni, amma bir şey var ki, mən heç vaxtı, hə, o mədəniyyəni aparmışam, studiyalarda aparmışam, dəyərmanı da görüblər filan, yəni onlar hamısı olub, amma İdeoloji xətləri çox məhərifdir. Təzə başlayanda, təzəliyicdir, yəni başlayanda mən heç vaxtı əl tutmamışam. Ümumiyyətlə, heç inanmırdım ki, Elxandan nəsə, Qaraqandandır, yəni nəsə bir rapper falan çıxacaq. İndiyənin kimi də onu rapper kimi qəbul eləmirəm. Xoşuma gəlir, ya, onun rapperləri falan. Amma qəl, mənim üçün... Niyə? Mənim üçün o... Linçi gözdə ginən. Yox, mənim... Xos fanatlarından linçi gözdə. Mənim üçün o yazıçıdır. Haa.
Mən demirəm ki, Azərbaycanlı. Yazıcı olmaq rapçi olmaqdan daha üstündür. Güclü rapçidir. Elxan güclü rapçidir. Amma mənim üçün o yazıcıdır. Yazıcı olmaq rapçi olmaqdan üstündür. Məncə ha. Davam edin. Yəni söhbət yazıcılar kimdir? Yazıcılar. Aydın da bilirəm. Marquez Hugo vəsər. Ona görə. Və sonra artıq birinci albom çıxandı. Biz Elmirlə gətirdilər Elxan Gilbertlər albomu ki, gələ. Biz Elmir məni evə aparırdı Vasimoya, Dəyərman Elmir. Biz oturub biz albomu dolaşdıq, elə bir kinoya baxırdıq. İkimiz oturduq, elə kinoya baxdıq. Albom bitdi. Artıq mənim blokumun qabağında mən çıxdım, getdim. Yəni bir həftə bu albomun təsirində olmuşuq. Bir həftə, iki həftə, bəlkə bir həftə. Bu albomun təsirində olmuşuq. Mən o an anladım ki, Dəyərman heç vaxt elə bir albom yazmayıb, çıxartmayıb. Yox, Dəyərmanın güclü albomları da var idi. Dəyərman zamanına görə güclü mahnıları da var idi, albomları da var idi. Sadəcə olaraq host çıxandan sonra, yəni artıq biz Dəyərman olaraq hosta kömək elədik. Və host çıxandan sonra biz başa düşdük ki, artıq yəni biz Dəyərman olaraq missiyamız bitdi. Bu normal bir şeydir. Nəsil dəyişməlidir. Sən 70 yaşında durub rap deyən deyilsən. Elşad verilişdə deyir ki, mənim üçün deyir host. Yəni hostu aşağıladı da, yəni Elşad Azərbaycanda ən güclü rapperlərdən biridir, söhbəti yoxdur. Fitri istedada malik adamdır. Yəni doğrudan ki, üzərində işləsəydi daha yaxşı, nə bilim, bəlkə də beynəlxalq səviyyədə adam olardı. Yəni Rusiyadan, nə bilim, o tərəfdən. Yəni biz bunların hamısını bildik. Amma demək ki, host zəifdir, nə bilim, biraz düzgün deyil də. Çünki host çıxandan sonra ümumiyyətlə Dəyərman, məsələn, Elşad, Nağılbaz, yəni bu tarixə belə keçdilər. Ümumiyyətlə host çıxandan sonra və hosta qulaq asan nəsil çıxandan sonra, hosta qulaq asan nəslin içindən təzə rapperlər çıxandan sonra o hamısı belə getdi. Nə Dəyərmanın rapdə işləri oldu, nə Elşad Xosan, nə də Nağılbazın. Bir güclü işlər olmadı. Yəni söhbət ondan gəlir. Ola bilər ki, внутренний какой-то inciməliyi var. Yəni daxili inciliyi var. Yəni amma belə demək ki, nə bilim, Mehdə zəifdir, Orxan ondan da zəifdir, İlxan ümumiyyətlə hamısından zəifdir. Yəni elə deyil də qardaşlar. Elə deyil. Elşad özü güclüdür, amma o uşaqlar zəif uşaqlar deyil. Elşad güclüdür, o uşaqlar güclüdür. Kim döyər? Elşad həmişə. Xətkeş gətirir. Elşad həmişə. Yəni şeydir. Bizim pakali, yəni mən rapə qulaq asan adam kimi desəm, mənim üçün əlbəttə ki, Elşad səviyyədir. Amma söhbət Azərbaycanda mən rapin meyarı deyiləm də. Yəni orada albom satışları var, falan var, konsertlər var. İnsanların Qaraqan, yəni host çıxanda insanların, gənclərin düşüncə tərzi dəyişdi. Host niyə dağıldı? Ha? Host niyə dağıldı? Oy, Elxan bez deyirdi ki, dağıdıram da. Yəni hostun var olmağı bir tək Elxan üzərində idi. 89%. Yaxşı, Prometeylə niyə münasibətləri yaxşıdır? Mən onu Prometey qonağım olanda hiss elədim. Prometeylə Elxan. Aralarında nə baş verir? Biraz belə evcə səbət olsa da. Qarışa bilmərəm, nə mənada. Çünki, valla hamısının xətrini çox istəyirəm. Bilirsən, Elxan yaxındır. Bilirsən? Elxan yaxındır, hamı bilir, amma qarışmaq istəməzdir. Amma səbəbi bilirsən? Səbəb? Yəqin ki, bilirəm. Özlə, Elxan tərəfdən də bilirəm, Orxan tərəfdən də bilirəm, nə bilim, Mehdi tərəfdən də bilirəm, Camal tərəfdən də bilirəm, nə bilim, Fərxat tərəfdən də bilirəm, nə bilim, Fərid tərəfdən də bilirəm. Yəni... Siz çox şey bilirsiniz. Ha, amma yəni öz işləridir. Öz işləridir. Qarışmaq... Reunion deyirlər, birləşmə ehtimalı var ortada. Yox. Yox, hətta uydu, yəni söhbət elə söhbət. Yox, Dəyərman birləşim nəsə elə etməyini daha çox inanaram. Dəyərmanı mən də inanaram. Nömrə 7. Səni də gözələ, eşkimi təzələ, şeyrə gəzələ, könül verdim şeyrə gəzələ. Dihaş məncə daha underground-un dərinə getsəm, yəni bizdə belə ifaçılar yoxdur, süper olar. Maraqlıydı bu track. Ondan biraz popsa çoxu idi, pop çoxdur da, yəni Dihaşdan gözləmirdim. Mən Dihaşdan gözləyirəm ki, nəsə bilə, underground olsun. Hamının anlamadığı bir şey olsun. Aha. Hüseyn Dəriyə qarşı koalisiya niyə yarandı? Oy. Niyə ona qarşı oldunuz? Elşad deyir ki, nə zamansa dostluq eləmək istədi, biz ignor etdi, mən ignor etdim və bundan başlandı və sonra da hansısa verilişlər, necə deyirlər, odun üstündə biraz da benzin tökdü, məsələ böyüdü, şişdi. Sənin versiyan, niyə Hüseyn Dəriyə qarşı birləşdiniz?
Yox, birləşdiniz deyəndə də ki, adı budur da. Hüseyin Dəliyə, birləşmə olub, yəni Hüseyin Dəliyə qarşı da bəlkə heç olmuyub. Yəni Hüseyin Dəliyə vaxtında, Emin, vaxtı... Göbələk trəki kimə həsr olunmuşdu? Yox, konkret ona həsr olunmamışdı. Okey, yaxşı, aha, tamam, sənin fikrin. O vaxtı bir çox rapperlər çıxmışdı, hansılar ki, doğrudan da, Elşad düz deyir indi ki, bəsə at çəkmirlər falan. Doğrudan da bir çox rapperlər çıxdı ki, hansı ki, yəni bu yolu Dəyirman, Elşad, Anar başlamışdı, artıq saymamazlıq edirdilər falan. Yəni göbələk ümumiyyətlə onlara aid idi. Hansılar ki, saymamazlıq edirlər, hə, orada indi kim daha çox, məsəl üçün, Hüseyin Dəliyə söz atıb və yaxud nəsə, amma ümumiyyətlə bu trek Hüseyin Dəliyə üzərində qurulmuyor, biləsiz. Birləşməmişdiniz ona qarşı. Hansı müəyyən, artıq belə alındı ki, artıq birləşib nəsə eləmək lazım idi, yəni... Bu nə inir Allah? Allah kömək olsun. Belə alındı, yəni belə alındı bu. Belə alındı. Belə alındı, yəni konkret, yəni bir adama görə olmayıb da bu. Amma o birləşmə adını verməsən ona, onun nəticəsində sizin də və sizə də olan maraq çoxaldı, bunu qəbul edirsən. Ümumiyyətlə, hər bir konflikt qıraqdan maraqlıdır. Sizin yaradıcınıza da olan maraq o zaman söndü ki, dəryə çəkildi. O da ola bilər əslində. Yəni, bir müəyyən faiz göstəricisi ilə ola bilər. Amma konkret ona görə deyil. Yeni dalğanı sən xost hesab edirsən də, az rəbdə. Rəbdə yeni dalğa, rəbdə xost. Amma onlar bir il yarım əvvəl Uran da başlamışdı. O da bənzəmirdi sizə, yəni köhnələrə. Ha, Uran var idi. Uran, Uran, Turqut, sonra qardaşlar. Ya bunlar rəğmən yenə hesab etsən ki, yeni dalğa xostdur. Yox, onlar da pis ancaqdır. Yəni onlar daha çox, ya yeni dalğa əlbəttə ki xostdur. Amma onlar göstərdilər ki, yəni niyə əlbəttə mənə çatmır. Mənə görə məsəl üçün Urandır, yəni ona görə demək istəyirəm. Yəni bir müzakirə edək də bu mövzuda. Gör müzakirə eləyək də. Yəni Caspian klan var idi və yaxşı yadımdadır Urangir. Bunlar göstərdilər ki, hə biz də rep deyə bilərik. Biz də pis də rep demirik. Biz yeri gəlsə, daha sərt. Bunun, yeri gəlsə bunun daha da bədahətənini efirə çıxmayacaq yəni, dərəcədə sərt. Hə, bədahətənini, yəni nə deyirlər ona? Freestyle. Freestyle eləyə bilirik. Yəni ki, biz konkret rapperik. Var idi, çıxdılar, verilişlərdə də çıxdılar falan. Uranın albumu, Uran bizdə Space-də bu verilişdən çıxdı da. Yəni, İdrisin verilişindən. Hə, mən də varam. Doğrudan çox güclüdür, amma belə axın dalınca gəlmədi. Yəni sən də bunu bilirsən. Yəni heç kəs demir ki, Uran zəif rapperdir və yaxud Turqut zəif rapperdir və yaxud prodüserdir və yaxud nəsə. Heç kəs Uranomaniya olmadı. Əlbəttə olmadı. Nömrə 6. Səni məndən qoparar mı? Eşq oduna su olar mı? Eldar nə buraxsa da mən deyəcəm yaxşıdır. Eldara da münasibət daha başqa cür olmalıdır. Olduğu münasibətdən daha artıq olmalıdır. Necə olmalıdır ki? Adım qəhrəmanlıq edir. Mənlə fikirləşirəm. Yəni dünyada o səviyyədə ilk olaraq Eldar da Nigar Azərbaycan bayrağını qaldırıblar və bütün dünya buna baxırdı. Tamam, Eldar bizim qəhrəmanımızdır, Nigar Cavan bizim qəhrəmanımızdır. Buna rəğmən onlar yaradıcı insan olaraq niyə vətənlərində tələbatlı ola bilmirlər? Çünki vaxtilə onların udması ilə udduqlarına görə eyforiyaları çox yüksək olub. Aha. Və onlar göydən yerə çox gec eniblər. Mən son verilişimdə Tural Yusifinə olan verilişdən sonra müəyyən zənglər oldu, müəyyən şeylər qulağıma gəldi, çatdı. Biz niyə tənqidə bu qədər dözümsüzük? Yəqin ki, bizdə formalaşmış tənqid institutları yoxdur. Yeganə verilişlərdən də ki, baxmırsamsə, yəni təhlil deyəndə də ki, orada Tural deyirdi, deyir, mən deyir, de gəlsin, prodüsörü də olmuşam vaxtı ilə. Ona görə deyir, bir-iki nəfərlə də diyaloğunu danışdı, yəni ki, belə oldu. Yəni, o bir tərəfdən baxanda meyxana kimin üçündür? Meyxana bizim üçündür də, düzdür. Və yaxud rap kimin üçündür, bizim üçün. Biz nəyə görə bunu təhlil eləyə bilmərik? Tural bir dənə sözünə razı olmadım ki, şeydi, yəni meyxana çıxandan, nə bilim, bayağılıq gəldi efirlərə. Bayağılıq gəldi filan. Meyxanaya münasibət, underground olan münasibət olmalıdır. Əgər biz rock underground hesab eləyiriksə, əgər biz rap underground hesab eləyiriksə, bizim öz doğma meyxanamızı biz deyirik ki, bayağılıq gəldi. Yox, sənin statusu xatırladım da, Turalın olan verişdən sonra sən də belə bir status yazmışdın ki, meyxananı aşağılayaraq özlərini pseudo intellektual göstərmək. Pseudo, yox, meyxananı aşağılamaqla özünüzü intellektual göstərmək istəyirsiniz. Bu Turala aid deyildi bu status. Turala aid deyildi. Qardaşın adı
Kəramət. Kəramət Böyük Çöl. Hə, o yazmışdı. Hə, Aydın Xırdınalı, Allah rəhmət eləsin onun haqqında. Yəqin ki, cavabını veriblər. Bu dəqiqə biz özümüz meyxana, hansı ki bizim doğrudan da ki, bizim folklorumuzdur və dünya heç bir yerində bu yoxdur. Biz dururuq ki, meyxana ümumiyyətlə nə sənətdir, gəlin bunu çıxardıq. Necə? Yəni, sabah necə demək olar ki, bu nə nefti çıxardırsın burada? Gəlin bu nefti bağlayaq, neft çıxmasın. A, neft bizim ölkəmizdir, sərvətimizdir. Meyxana da bizim sərvətimizdir. Necə, hansı ölkədə sən meyxana görmüşsən? Bu dəqiqə versuslar dünyanı partladır, təz-təzə çıxırlar. Hə, battle-lar. Əlbəttə, battle-lar. Bunlar təzə bizdə gör nə vaxtdandır. Bizdə gör nə vaxtdandır. Ata-baba hicridən, nə bilim. Dən bilmiyorlar, bilmək. Əlağa Vahid var idi. Yəni, Əlağa Vahidlə birisi underground münasibət, meyxanaya underground olan münasibətdən fərqlənməməlidir. Nə mənada? Yəni, gözəl underground. Bu bir. İkincisi də ki, yadımızdan çıxartmayaq ki, hər meyxana deyən şairdir. Rusiyada söz var, deyir, bayet vəsi, bolşi çən bayet. Azərbaycanda isə ondan 5 dəfə çoxdur. Amma yəni bu şairdir bu adamlar. Sən bunların bir şeirlərini oxu, bir bax. Yəni Aydından danışan Allah rəhmət eləsin Aydın. Aydın şu haqqında dediklərini, nə bilim, Mahir Cürət var, onun qəzəlləri. O da var, amma bu da var da Kazbekə şey basın fırranın zırranın da var. Nə bilim, iki dənə ceyran götürək Nabrana gedək də var. O da var, bu da var. Nə bilim, Ələkbər, sonra Allah rəhmət eləsin. Rəşad Dağlının cümlələri. Rəşad Dağlı sağdır. Rəşad Dağlı şeirləri. Yəni şairə belə münasibət ola bilməz. Hə, meyxana da şeirdir də sonda belə. Meyxanalar falan nə bilim. Ay qardaş, bu da yenilikdir, gətirib də. Necə yenilikdir? Pərvizgil, Rəşadgil, bunlar eləyiblər. Yəni cəmaat da buna qulaq asır. Yəni bu orada artıq əski nəsə danışır. Bir var efir üçün gedən meyxanada əlbəttə ki, bizim o bütün dəyərlərimiz aşağıda filancadır, onlar hamısı var. Var qeyri efir üçün, bunlar da meyxananın içindən gəlir, bu özləri bilərlər, neynirlər, neynəmirlər. Yəni biz özümüz də həmişə efirdə olmuruq, baxı. Biz bəyəm gedib haradasa danışanda həmişə bəliyinə, xeyirlə danışırıq, elə deyil. Yox. Yəni meyxana çıxandan sonra bizdə, yox, meyxana çıxandan sonra olmadı. Deyəlsin çıxandan sonra olmadı. Ümumiyyətlə səviyyə biz bayaq qeyd elədik, abı bağlandan sonra oldu. Televiziyalar səviyyəni öldürdü. Sən bir dənə fikir ver, meyxan deyən çıxanda heç vaxtı özünə dəxilsiz hansı hərəkət yaraşdırmaz, dəxilsiz söhbət eləməz. Doğrudur, bir dənə fikir ver, meyxan deyən efirə çıxanda nə, qeyimindən tutmuş hər şeyinə kimi nələr danışır. Nə vaxtı görmüsən ki, dursun, nə bilim, meyxan deyən məcidi mən başlasın, şpagat açsın, meyxan deyən, nə bilim, dursun, nə bilim, dəxilsiz, nə bilim, nəsə hərəkət eləsin. Olmurdu, onlar ağır insanlardır. Yəni, bunun onların sənəti onlara icazə vermir ki, bunlar oturub orada dicdi eləsinlər, təlxəyli eləsinlər. Qulağıma gəlib çatan treklər arasında gic-gici mətinlər olmuyor. Olacaqdır, əlbəttə olacaq. Rapin də içində bu var, rockun da içində bu var, dəxilsiz, popun da içində var. Amma sən bu dəqiq dediyinlə tərs gedir axı bu. Yox, indi hansısa kimsə başqası bunu edirsə. Sən şpakat açmaqdan gedir. Bu dəqiqə trend olan Kazbekə şey basım, o... O meyxanadır bəyən. Xodda maşının abrana sür, onu deyənlər... O meyxanadır. O meyxanacı o mahnıdır. Ay qardaş, o meyxanacı götür mahnı çıxardır, neyinir. O özü bilə. Söhbət burada meyxanadan və meyxanacılardan gedir. Başda hansı ki, doğrudan bədahətdən sənətlə məşğuldurlar. Çıxırlar, bədahətdən şeir deyirlər. Meyxana adəti var, nə bilim, Kərim, Ağa Mirzə, rəhmətli Məşid Baba, rəhmətli ilə Ağa Səlim, rəhmətli ilə bilim, Nizami Rəmzi, indiki uşaqlar, YouTube-da Nehman, onların da adın çəklərinin bir qisminin söyüşdü meyxanaları da var, misal üçün. Bu da okeydir mi yəni sənə biz, görə? Biz, no, yox, yəni mədəniyyətdir mi onlar bu? Efir üçün söyüş söyüblər. Bu dəqiqə Murad Arifin söyüş söydüyü hansısa video var, hansısa telefonda? Var. İndi o çıxsa, hamımız gələk deyək ki, Murad Arif də həmişə verilişlərdə söyüş söyür. Düzgündür bu. Nömrə 5. Adım rüzgar, saran tərəf, əsmişəm tanrıdan yadigar. Bu dünyada bir tək ölümə çarə yox. Bizim sənətin çox qəddar bir tərəfi var. Sən həmişə etdiyi edirsən, yüzündən 5-i olur mega hit. Və sonra da o megaxıt çıxmayanda başladılar səni linç eləməyə. Ki, yox, bu səndən bir dənə deyil. Ad günü olmadı da bu da. Kim linç eləyir? Ağ təyərə olmadı da bu da. Linçi kim eləyir? Belə fikir var, belə düşüncə var. Linçi kim eləyir? Jurnalistlər, aparıcılar, tamaşaçılar, dinləyicilər. Qurbanımsa, tamaşaçılar, dinləyicilər. Yəni, qurban olaram onlara. Yəni, onlar vardırsa... Yəni, linç eləməkləri, ixtiyarları var ya, amma... Linç demir, irad bildirirlər ki, yox, Mir Yusif də o əvvəlki xitlərindən yazmır.
əvvəlki hitlərini yazma deyəndə ki, Mir Yusif qutarmaya baxır, Mir Yusif hələ davam edir, milyon dəyən bundan sonra hit olacaq. Bir halda ki, sən özünü alırsan ki, bu tutmayıb da, onda nə hisslər keçirirsən? Abidnə? Qanişdə abidnə. Amma... Yəni, zamana ehtiyacı var da. Tutmayan mahnı yenə deyirəm ki, bir də görsün, fikirləşsən ki, tuturam, 3 ildən sonra baxırsan ki, Özbəkistan bayrağı orada neyin yer qurubu olmuş sənə. Harada. Tənqid eləyən insanların əksəriyyəti, əksəriyyəti Azərbaycanda elə alınıb ki, tənqid eləyən və yaxud nəsə danışan məni inandırmır. Bu söz sahibləri hansı ki, tənqid eləyirlər? Bunlar hamısı əksəriyyəti, yəni tənqidlə məşğul olan adamlar. Baxırsan ki, hamısı nəyəsə görə bu tənqid eləyir. Ona görə də artıq biz tənqidə ciddi qəbul edəm və fikirləşirik ki, bu tənqid eləyirsə deməli nəsə bunun marağı var. Marağı var. Dünyada amma konkret bir peşə var, tənqidçi. Nə bilim, Rusiyada bu film çəkirlər, YouTube kanalı var. Təhlil edirlər. Hə, ən super YouTube kanalıdır. Oturublar hamısı baxın. Basta filmi çıxdı orada, o Basta haqqında elə danışdı. Basta üzr istədi Rusiya xalqından. Yəni ki, bu tənqidçinin... Bizdə də İmran var. Bir kino tənqid edir, sonra kino rejissor gəlib onu söhür. Ona görə ki, əvvəldən düzgün qurulmuyor. Bizdə köşə yazarları yoxdur. Əməlli başlı qazet üçün, nə bilim, şeylər olsun internet üçün köşə yazarları yoxdur. Bizdə ümumiyyət tənqidçiliyi yoxdur. İndi hansı tənqidçini götürək? Amma bizim məşhurlarda da tənqidə dözümsüzlük var da. Sən axı bu şeyi təqdim edirsən, sən bunu hamı bəyənməyəcək. Yox, çünki belə gəlib. Nəyə görə belə gəlib? Adam tənqid edirsə, sən baxırsan ki, bu sənə nəyə görə motivi nədir? Motivi görəndən sonra deyirsən ki, bunlar buna görə eləyir bunu. Hər jurnalist, showbiz haqqında yazan jurnalist, özün də çox gözəl bilirsən, hansısa müğənniyə işləyir. Əksəriyyət. Əksəriyyətə, hə. Əksəriyyət, 5-6 nəfəri çıxıram. İndi o həmin jurnalist yazanda ki, Murad Arif dəxilsiz mahını çıxartdı, dəxilsiz klip çıxartdı. Sən onu necə sağlam tənqid kimi? Cırnayıram, amma dilimi bir qayda olaraq qarnıma qoyuram. Get, axırda bu hələlik belə eləyibsən. Bir ildən sonra, iki ildən sonra deyəcəksən ki, ümumiyyətlə partlayacaq, amma mənim haqqımda yazmayın, qurub olmuşsun. Yazma da. Falan kəsin prodüsersən, yazma da mənim haqqımda. Bugün Mir Yusif haqqında yazmırlar. Nə qədər yazsam, mən bilirəm nə istəyir adam. Nə istəyir adam? Mən bilirəm ki, kimdən tənqid qulağı asa bilərəm mən. Eşitmisən sən Mir Yusifi tənqid edərdə? Əlbəttə, normal baxıram. Normal tənqid edir, eşitmisən? Yox, yenə deyirəm. Razılaşdığın tənqid olub Mir Yusifi ilə bağlı? Yenə deyirəm, hə, olub. Hansı? Yadımda deyil, amma sən yenə deyirəm. Amma yadıma sadın olur, maraqlıdır. Həqiqətən maraqlıdır. Valla, indi mən sizə gəl çəkmək istəyirəm, mama da baxır. Deməm, nə çəkim, tutarım. Nömrə 4 Mən fikirləşirdim ki, Çingiz Mustafayev seçməklə yəqin ki, biraz Çingiz Mustafayevin romantikliyinə şeylirlər, adı nədir, orası da şeyləyəcəklər, staf eləyəcəklər. Amma görürəm bu mahnıya, yəqin ki, bu il bu mahnılar daha çox dəbdə olacaq deyəndə, yəqin ki, ona görə bunu veriblər. İnanırsan. Valla, mənim tərzim deyil. Tutar bu səncə Eurovision-də? Bilmiyorum olmaz, elə mahnılar Türkiyədə mat qalır ki, bu necə gəldi tutdu. Xosənə Mir Yusifin yaracığına bağlı dediyi bir fikir var idi, bir rəy vardı, ona münasibət bildir öncə. Hansı rəy? Ki, Mir Yusifi onu əhatə edən rus dilli çevrə, müəyyən klub idarə edən dostları və s. və ilaxır, bir də MC Murad çıxartdı. Fu. Amma belə, bir sözlə. Mir Yusifi çıxardan ən böyük qüvvə, yəni mən sənə... Yəni, sən başa düşərsən mən, ola bilər tamaşaçılar biraz başqa cür qəbul eləsin, amma sən mən başa düşərsən. Çıxardın əsas qüvvə öz üzərində işləmək qüvvəsidir. Yəni, bu dəqiqə Azərbaycanda öz üzərində işləyən 4-5 nəfər müğənni var ki, hansılar ki, indi də normal gedirlər. Da ad çəkməyəcəm, yanımdasın. Dəli. Doğrudan da. Yox, bu bir. İkincisi, komanda. Komanda hansılar ki, hərə öz işindən məşğul olur. Yəni, böyük komanda işləyir, əsas production var, Aysel var, nə bilim, milyon dənə adamlar var, hansı ki, hərə öz işinlə məşğul olur. Və ən başlıcası... var idi o komanda. Ən başdan əsas production var idi. Yavaş-yavaş yığıldı hamısı. Ən başdan əlbəttə ki, var idi. Yavaş-yavaş da yığıldı. Yəni, elə insan gəldi, özdə bilirsən, komandadan heç kəs gedmir. Bir dənə bizim komandadan gedən adam olubsa, o da Allah rəhmət eləsin, Vüqar, ha.
da dərəmdir. Çox üzüldüm. Hamımız çox üzüldük. Yəni bu əsl komanda işidir burada. Və birinci növbədə Milyusifin özü üzərində işləməyidir. Sən Murad çox gözəl başa düşürsən ki, adam özü üzərində işləmək nə deməkdir. Azərbaycanda nə qədər insan cazdan baş çıxır? Çoxluq deyil hər halda. Amma sən hansısa caz ifaçını deyirsən ki, bu yaxşı ifaçıdır. Çoxluq deyil, çünki Azərbaycanda əsas nədən hamının başı çıxır? Bu qabiliyyətdən, tərbiyədən, özünü aparmağından və bundan başı çıxır. Sən caz ifa eləmirsən, get nə bilim, kontrabasta ifa elə. Sən yaxşı oğlansansa, sən yaxşı sənətkarsan. Çox yanlış yanaşma deyil, amma bu var. Mən belə fikirləşirəm. Yəni, Səncə yanlış yanaşma deyilsə? Yanlış yanaşma deyil. Mən niyə onu demək? Bir köpülü çalğısı yoxdur, yaxşı olanda sənətkardır, tar çalır. Bir dəqiqə deyək, axı kim bunu müəyyən edir? Tar çalmaqda tar çalanı başa kim bunu düşə müəyyən edir? Tar çalanı başa düşə bilərik. Başsan, yəni tar çalandır falan, bu bizim içimizdədir. Mən söhbət cazdan gedir, underground-dan gedir. Yəni ki, bu, yetər ki, sən qabiliyyətli adam olasın. Nömrə 3 Mən qalmışam çarəsiz viranı Mən olmuşam sevgisiz divanı Qışa döndü yazın baharım mənim Dəyişə bilmirəm fəslimi neynəyim Belə Milyusifdən deyirdi ki, Sevan, biz sənin mahnılarına böyümüş, biraz incimiş varsa nə oldu ki, yəni səndən böyüdü. Yaşısız aşağı yuxarı. Amma doğrudur ki, biz Rastın o albomu aşağı dəvər. Bəs bu mahnı? Bu mahnı, yəni Sevda mahnısı deyir. Sevda biraz, valla, necə deyim, yəni Sevda nə çıxarsa mən deyəcəm yaxşıdır. Sevda qəbul elədiyimiz sənətkardır, hansı ki, valla mən onun deyənə ki, mən heyranıyam o. Özü də bilir, yəni həmişə demişəm. Sən duet eləməyib Miri heç vaxt onunla. Eləməyib, olub bizim duetimiz. Miri nə Sevan duet eləməyib, nə dueti? Şey, Əlvida. Ədə, o heç. Səncə dövlət səviyyəsində müdaxilə olunmalıdır mı efirlərə? İnternet efirlərə, Instagram efirlərə, Facebook efirlərə? Fikirləşirəm ki, ümumiyyətlə dövlət səviyyəsində müdaxilə olunmamalıdır. Dövlət səviyyəsində maarifləndirilməlidir insanlar. Müdaxilə ola bilməz. O boyda mədəniyyət nazirliyimiz. Niyə Instagramın özünün senzurası var? Qadın döşünün giləsini göstərə bilmirsən. Hətta onların hashtag-ı da vardı, free nipple. İndi ayrı-ayrı ölkələrində özünün spesifik yanaşması ola bilərmi bu məsələyə? Misal üçün, Azərbaycan ərazisində 3 qız, çılpaq qızla bağlı xəbərlər bloklansın. Hörmət etdiyimiz sayt, hörmət etmədiyimiz sayt, lələş.com, fərqi yoxdur. Harada çıxırsa bloklanır, mən bundan danışıram. Bunu tərəfdarsan yoxsa yox? Yox, çünki qadağalar həmişə başqa qadağalar da gətirir. Ümumiyyətlə, məncə qadağalar olmamalıdır. Məncə insanlar mariflənməlidir. Ki, sabahlar onu çıxartsa, əgər mariflənəndən sonra, ki, gələcək nəsildə üzünə tüpürsən ki, sən nəyə görə belə şeylər çıxartırsan. Əgər xəbər olan şey deyil bu. Bu xəbər deyil. Kiminsə videosu çıxıb, tanımadığımız adamın videosu çıxıb, bu xəbər deyil. Razıyam, tam razıyam. Və hansı sayt bunu qoyursa, qurub olmuşsan, gedin diplomunuzu oxuyun təzdən. Emin əfəndinin mütləq hər bir insan bunu oxumalıdır deyə biləcəyi 5 kitab və mütləq hər kəs buna baxmalıdır deyə biləcəyi 5 film. Azərbaycanca bilmirəm, Valşevnik Zümrüd Novogolu bu arada. Zümrüd şəhərinin seyirbazı. Bir. Balaca Şahzadə, Exuperi. Çünki o haqda biraz çox deyəcəm. O elə kitabdır ki, onu müəyyən yaşlarda, müxtəlif yaşlarda oxuyanda müxtəlif cür qavrırsa. Müxtəlif cür qavrırsa və tamamilə başqa kitablar olur. Atsı İdiyəcə Turgeniyeva. Yəni, bu çox vacibdir. Yəni, söhbət hər adamın oxumağı yox, bizim cəmiyyətə lazım olan şeylər. Anna Karenina, Tolstoy, yəni elə kitabdır ki, bilməm, mən onu oxuyandan sonra... Tolstoy, Anna Karenina. Mən onu oxuyandan sonra nəyəsə görə Allahın varlığına inandım. Tam əmin oldum. Beşinci mən deyərdim, beşinci kitab Fyodor Mikhailoviç Dostoyevski Polnaya Sıçineni. Yəni bütün kitabı. Beşinci kitabı. Yəni bütün kitabları. Neçə cildisə hamısı. Nə əcəb Çexovun hekayələrin demədin, heç səndən gözləməzdim. İlk beşdə də yəqin ki, Çexovun qohum əqrəbası incəyəcək məndən. Məsəl üçün, Cəlil Məhməd Quluzadənin bütün əsərlərini demədim, yadımdan çıxdı, üzr istəyirəm. Amma əslində gərək... Halbuki bizim haqqımızda ən gözəl yazanlardan biridir. Beşdikdən Balşevnik Zümrudnovu qorudan çıxartdıq. Cəlil Məhməd Quluzadənin bir əsərini götürsün, çox əsərini götürmək olar bizim. Yəqin ki, Danabaş kəndində əhvalatlar var. Bəh, bəh, bəh.
Bəh, bəh, bəh. Yəni çox yəni Canan Məmmədquluzadə qədər azərbaycanlıları tanıyan nə bilim. 5 kino. 5 kino, 1 nömrə. Yəni bu söhbəti yox. Bəli, Coppola. Hə, Francis Ford Coppola. Düz tapdım mən. Hamı da elə deyir. Godfather. Şey, xaç atası. Я всю жизнь работал и не прошу прощения. Я заботился о своей семье. Bir dəfə Amerikada. Gözəl film. 100%. И что замышлялось как мечта, и переросло в империю, и в итоге стало тайной, отказавшейся исчезать. Sonra Forrest Gump. Ay yox da, yox. Sən mənim üçlüyümü dedin, ey başa düşürsən, elə şey ola bilməz. Forrest Gump. Bu, Lemonade Troika budur, Однажды в Америке. Godfather, Однажды в Америке, Forrest Gump. Forrest Gump. Ola bilməz, ey belə şey. Forrest Gump olmalıdır. Беги, Форрест, беги! Ты слышал, придурок? Вы не поверите, но я бегаю быстро, как ветер. Это еще что за черт? Это Форрест Гамп, тренер, местный идиот. Биден режиссер, он у них киданы в фильме. Бу Марк Захаров-то, он у них стул, да. Тот самый Мюнхгаузен. Ха, узаглаштым мэнна. Ха, киданы. Чунки Марк Захарова ер калмыр, Андрей Миронов-то мэмэ сэйтым актёрды. Уходя в дальнейшее пространство, я блесну непрошенной слезой. Криминал Сиван да лавэ лэмэ оларды, амма ин дигер олмады. Нөмре 2. Тыфан бар, тыфан бар. Süpür mağandı. Ləzzət elədi. Fikirləşirəm halaldır. Nə deyim? Qəşəngdir. Qəşəng mağandıdır. Qardaş, bu yollar niyə belə belədir? Gəldim Vasimoyu sürmədim. Nə vaxt düzələcək yollarımız? Ay, emin. Ay, qardaş, Novostroyka sən tikmisən burada. Hə. Bu yolları da düzəltdə. Yəni, bu yollar nədən xarab olub? Sən bu Novostroyka tikməyə görə xarab olub da. Elə deyil, qardaş. Qaydasına görə onlar tikib düzəltməlidir. Qaydasını bilmirəm. Sadəcə olaraq bu yəni sən olsan nə isə bilməyəsən. Vallahi qaydasını bilmirəm. Mən fikirləşirəm ki, bir-bir maya tökmüsənsə, maya buraxmısansə, bunu tikmisən, Novostroyka tikmisən, bu yolunu düzəlt. Yəni elə qayda qanunu bilmirəm. Var yoxdur amma gərək olsun. İndi baba bu biabırçılığın məsuliyyəti kim daşıyır? Novostroyka tikənlər. Yox, hansısa bir dövlət orqanı var, hansı ki yolları nəzarət edir. Onlar buna nəzarət eləməlidir. Lap lazım Novostroyka tikən tənbih eləməlidirlər ki, yolları bu düzəlt. Ya da ki, eləmirlərsə də özləri düzəltsinlər. Nömrə 1. Kaş gözlərdən axan yaş olaydın. Kaş getməyəydin birgə yaşlanardın. Orxan Zeynallı aid sənin, o da sənin qohumundur da. Bir az da, ha. Onlar Qaraqanla əmi uşağıdırlar. Mahnı çox yaxşı mahnıdır. Yəni, amma biraz old school və Orxana aid olan mahnıdır. Və belə. Türklər demiş ki, bir Orxan Zeynallı klasiyi. Yəni, ничего нового, ничего старого, да? Ничего нового? Это не есть хорошо? Это думаешь хороший рей? Yəni, Orxan belə də yazmalıydı, belə də çıxardmalıydı. Yəni ki, təəccüblənməmişəm. Yəni, bu mahnı mənə təəccübləndirmir. Qəşəy mahnıdır. Niyə rıba niyə məsə ifadəsinə yaxın gəlir o söhbət? Mahnıya görə, yoxsa mənim məsəbətinə görə? Ya, niçin bu Nobova söhbəti? Yox, valla, indi Orxan da yəqin ki, baxır verilişə. Başa düşür ki, yəni... Nə, ortada arada intrigant vardı, ona görə... Biraz ola bilər biz bu Şkura emigranta söhbəti vardı, biraz onu yaşamamışıq. Desələr ki, Orxan da mahnı çıxardacaq, mən təsəvvür edəcəkdim ki, bax, belə bir mahnıdır. Ait Promete heç biri. Yəni burada heç biri və ikisi də bir ikisi də eyni anlam daşıyır, ona görə heç biri. Heç biri. Yəni ikisi də desəm eyni anlam daşıyır da heç biri ilə, ona görə deyirəm heç biri. Yaxşı. Biraz cəsarət istəyirəm, cəsarət cavab. Öz uşaqlarımızdır, nə görə. Tamam, Röyə Aygün Kazımova heç biri. Eyni şeyindən heç biri. Twitter, Facebook heç biri. O Twitter. Yeraz olmaq, Vasimo uşağı olmaq heç biri. Heç biri. Astana, Nur Sultan, heç biri. Astana. Fənərbahçı, Qalatasaray, heç biri. Bilmirəm. Fənərbahçı. Doğrudan, hə, sən çoxdan Fənər falan atsın. Xəbərim yoxdur. Köhnə Space, köhnə Aynəs, heç biri. O, köhnə Aynəs. Doğrudan. Hə. Dəyirmanın mətnləri, Hostun mətnləri,
Heç biri. Postum metinleri. Miri Yusif, Dəyirman, heç biri. Miri Yusif. Teşekkür ederim. Geldiğiniz için.